Salam sizin TV-nin izləyiciləri, internet kanalının izləyiciləri. Burdan məcburi köçkünlərin hamısına bir daha da salamlayıram. Bütün Azərbaycan xalqını salamlayıram. Əziz məcburi köçkünlər, mənə gələn məlumatlar, yəni mənə gələn zənglər, sizlərin müraciətiniz, Qobu Park 2-nin açılışına bağlı elədiyiniz müraciətlərin cavabın olaraq bildirirəm ki, gördüyünüz o istiqamət, indi hal-hazırda, bax gördüyünüz o binalar, bax o binalar yeni Qobu Park 2. Bax oradır, gördüyünüz kimi açılış mərasimi də hazırlıq görünüb görürsünüz bayraqları. Mən çox yaxın getmək istəyirəm, çünki dövlətimizin təhlükəsizlik sistemləri, yəni təhlükəsizlik xidmətinin əməkdaşları oradadır. Mən çox dərinliyə də getmək istəmirəm. Burdan yerdə qalan məcburi köçkünlərə də bildirmək istəyirəm ki, əziz məcburi köçkün, ağır durumda yaşayan məcburi köçkünlər. Bu da Qobu Park gördüyünüz 3-dür, 13-dür, 14 dənə binadır, hazır olur. Bax, bura da hazır olur. Bax, buradan da göstərirəm sizə, bundan da məlumatlı olasınız. Burada da Qobu Park 1. Qobu Park 1-dəki yaşayan məcburi köçkünlərin hamısını dəstəkləyirəm, hamısına burdan salam deyirəm. Məni görüb qaçıb gizlənənlər də, mənə salam verməyənlərə də burdan gözəl salamlar, narahat olmayın. Mən sizin düşməniniz deyiləm, mən də sizin bir Azərbaycan oğluyam, sizin yanınızda olan bir Hacıyev bayramım. Bax, indi hal-hazırda gördüyünüz ora məktəbdir, görürsünüz. Bax, or bina məktəbdir. Burada da 12-yə yaxın binadır. Açılışı o, yaxın ki, ya bugün ya sabah nəzərdə tutulub. Burada gördüyünüz kimi yeni bina və ardı da davam edir. Və burada müraciət edirəm. Bəzi Qarabağ mövzusuna bağlı özlərin Qarabağlılar, məcburi köçkünlər niyə gedib Qarabağı tələb eləmirlər? Məcburi köçkünlər niyə gedib dövlətdən Qarabağı tələb eləmirlər? Hakimiyyətdən tələb eləmirlər? Biz, mən buradan yenə də müraciət edirəm. Onlara da bildirmək istəyirəm ki, hal-hazırda gördüyünüz, arxada gördüyünüz və o tərəfdə gördüyünüz bunu yaradan dövlətimiz məcburi köçkünlər, ağır durumda məcburi köçkünlər üçün yaradıbdır və yaradırdı. Biz burdan ölkə rəhbərimizə burdan xüsusi təşəkkür etməliyik və edirik də. Biz cənab prezidentin və hörmətli birinci vitse prezidentimiz Mehriban Arif qızı Əliyevanın ətrafında sıx da birləşmişik. Mənim qulağıma çox siqnallar gəlir. Çox sosial şəbəkələrdə yazırlar ki, cənab prezident hardadır, nə bilim, nədir, belə-belə müxalifətlər, müxalif yönlü insanlar belə bir təbliğat aparırlar. Cənab prezident Azərbaycandadır. Məzuniyyətdə idik, qayıdıbdır, maşallah olsun. İnşallah işinin başına da keçəcək, siz də görəcəksiniz ki, cənab prezident Qarabağlılar üçün nələr edəcək inşallah. Tezliklə də Qarabağımıza da qayıdacaq, heç kim narahat olmasın, heç kim şablon çıxışlar eləməsin. Cənab prezidentimiz və hörmətli birinci vitse prezidentimiz məcburi köçkünlər üçün nələr edir, onu Allah bilir. Mən şəxsən bunların şahidi olmuşam, məni tanıyanlar tanıyır, mən ailənin xidmətində duran insan olmuşam. Və orada da Azərbaycan xalqın məcburi köçkünləri və Azərbaycan xalqın necə sevdiklərində gözümün şahidi olmuşam. Və bunu da mən həmişə dərk eləmişəm və onların tərbiyəsindən də inşallah tərbiyəsindən də gedirəm. Bizim də yolumuz Ulu Öndər Heydər Əliyevin bizə göstərdiyi yoldur. Bu inşallahdır. İnşallah da tezliklə də Qarabağımızda inşallah görüşəcəyik. Heç kim narahat olmasın. Heç kim bizlərdən narahat olmasın. Heç kim də Qarabağ kartını əlində tutub şuar altında dövlətin və hökumətin və iqtidarın üstünə gəlməyə də ixtiyarı yoxdur. Nöqsanlar varsa, nöqsanların hamısında kimlər eləyibsə, hansı vəzifəli şəxslər eləyiblərsə, cənab prezidentə məruzəni düzgün eləməyən insanların hamısını ifşa edib deyəcəm. Mən deyəcəm Hacıyev bayram. Kimliyindən asılı olmayaraq, kürsüsündən asılı olmayaraq, kimlərin adamı olmayaraq, kimə bel bağlıdır, hamısı deyiləcək. Heç kim deyilsə də narahat olmasın. Mən burdan bir də deyirəm, Azərbaycan Respublikasının birinci vitse prezidenti, elə icrabatçılarımız var ki, birinci vitse prezident birinci sözün demir. Amma mən burdan deyirəm, Azərbaycan Respublikasının birinci vitse prezidenti Mehriban Arif qızı Əliyevanın Azərbaycanda aktiv siyasətin dəstəkləməyən və onu altdan başqa cür görən insanlara, məmurlara və vətəndaşlar var, o iqtidar yönlü insanlara da demək istəyirəm ki, niyə gözünüz götürmür? Niyə gözünüz götürmür ki, bizim birinci Azərbaycan qadını, Azərbaycan Respublikasının birinci vitse prezidenti xalqın sevgisini qazanıbdır. Niyə gözünüz götürmür? Ay müxalifət, ay müxalifətdə oturan o Ordoxandır, o birisidir, nə bilim, otururlar bütün gün internet kanalında danışırlar, şablon çıxışlar edirlər. Niyə gözünüz götürmür? Neynəmisiniz 25 ildə? Bax, siz neynəmisiniz? Bax, bir müxalifət kimi neynəmisiniz? Ancaq sizə məmurlar, yüksək səviyyəli məmurlar sizə məlumatlar ötürür, siz də onları danışmışsınız. Deməli, ifşa olunur həmən məmurlar, sizə xidmət edənlər, siz də onlara xidmət edirsiniz.
biz yenə də deyirəm, məcburi köçkünlər ölkə rəhbərimizin və hörmətli birinci vitse prezidentimizin, hökumətimizin ətrafında sıx birləşmişik və tezi ilə də əminik ki, Qarabağımıza da qayıdacağıq inşallah. İnşallah deyən dilləriniz var olsun. Və çalışın, çalışın, obyektiv olun. Çalışın, kommentariya yazanda diqqətli yazın. Çoxların ifşə edib deyəcəm. Mən burada məcburi köçkünlərə bildirmək istəyirəm ki, gördüyünüz 13 bina hazır olur. O tərəfdə hazır olubdur, deyə bax görürsünüz, hamısı hazırdır. Ağır durumda olan yaşayan məcburi köçkünləri burada yığvamsın, məlumatlandıracaqlar, maarifləndirəcəklər inşallah öz doğma torpaqlarımıza Qarabağa. Ta biz Qarabağlıyıq, biz də rayonları bölmürəm də. Qarabağlılara eşq olsun, sağ olun, var olun, yaşasın Azərbaycan dövləti.